Dəftər hər çatırsa bu şey bir yerdə çox gözəl bir sadıq bir daş yaşam dostlar. Məsələn, mənim yorumumda yazılar ki dostlar, bu sualları cavabladı dostlar, sualları cavabladı, sualları cavabladı dostlar. Artıq mən də yoruldum dostlar, bu üçün o video çıxacaq dostlar. Məsələn, indi dostlar, mən sizə gələn sualları deyəcəm, Instagramdan, Facebookdan gələn sualları deyəcəm dostlar. Bir de dostlar yazmışsa işte dostlar, en sevdiğim fənlər hansıdır dostlar, mənim en çox sevdiğim fənlər dostlar. Riyaziyyatı çatdırıram dostlar. Riyaziyyatda yaxşıyam. Azərbaycan dilində belə də ortayım. Ən çox sevdiyim fən dostlar. Hə dostlar, ən çox sevdiyim fən riyaziyyat fənidir dostlar. Elmlərin şahı deyirəm. Hə dostlar, ən çox sevdiyim fən riyaziyyatdır dostlar, mənim dostlar. Həm də dostlar deyirlər ki, riyazi elmlərin şahıdır dostlar. İkinci sualımıza keçək dostlar. Sən popüler olanda nə edəcəksən dostlar? Mən popüler olsam dostlar, yəni olacaq da, ya popüler olacaq dostlar. Yazıb ki, sən də popüler olmaq, pula görə popüler olmaq istəyirsən, yoxsa dostlar, belə popüler olmaq istəyirsən. Dostlar, mən popüler olmaq istəyirəm. Yəni popüler olmaq, yəni gözəldir. Xalq səndən şəkil çəkdirmək istəyir. Dostlar, yəni gözəldir, yəni. Üçüncü sualımıza keçəyəm. Dostlar, bir dənə oxuyum. Hə dostlar, üçüncü sualımız dostlar, sən həftədə neçə dənə video paylaşacaqsan? Dostlar, mən həftədə belə bir dostlar, belə 3-4 video paylaşacağam dostlar. O da sizə görə bağlı dostlar. Like atıb abunə olsanız, həftədə 3-4 dənə video paylaşacağam. Dostlar, bu qədər dostlar və like atıb abunə olmağı unutmayın dostlar. Sağ olun dostlar.